Kərkük oğruca verirəm canım, rühüm, başım da. Kərkük oğruca verirəm canım, rühüm, başım da. Rakıb yadı yandırıram halavlı ataşım da. Şeytan kimi rəcm olsun çarlam yedi daşım da. Kərkük sənə qurbanam özüva torpağıva. Qoxudan məhrum etmə sıx məni qucağıva. Kərkük kimiz aşıqıq kərəmlə aslı kimin. Kərkük kimiz aşıqıq kərəmlə aslı kimin. Məndən sən çox uymuşuq gül bahar faslı kimin. Səndən uzaq düşəndəm olan bir yaslı kimin. Kərkük sənə qurbanam daşıva torpağıva. Qoymam rakıb göz çıksın bağıva bulağıva. Kərkük sənə torpağı İgid mərdlər yeridir. Kərkük sənə torpağı İgid mərdlər yeridir. Oğruca al kan tökən ölü də gidiridir. Sən uçu dəlli olan şiiri yazan biridir. Kərkük sənə qurbanam sönməyən çırağıva. Rühüm canım fidadır o mavi bayrağıva.